intihar hallarının artmasına bir yani kalmamalı ve maliklerden tedbirlerini güçlendirmelidir. Bugünümüz ve geleceğimiz olan evlatlarımızı koruyak ve onlarla dost olmaya çalışak. Aşağı sınıflardan başlayarak şagirdlerimizde hayat seviyesini artırak ve onları geleceğe hazırlayak. Aziz valideynler, evlatlarımızı ixtisas seçiminə müdaxilə etməyin ki, müstəqil həyata sərbəst atılsınlar və stres yaşamasınlar. Hərəkət və davranışlarımızla uşaqlarımıza örnək olaq ki, hər bir sözümüzü səmimi qarşılasınlar. Aqresiv videolarından və dost ortamlarından uzaq duraq ki, gələcək həyatımıza yan təsirləri olmasın. Yeniyetməlik yaş dönəminə qədəm qoyan hər bir məktəbliyə şəxsiyyət kimi yanaşaq və onların yanında olaq. Əgər dərslərinizdə başarılı deyilsinizsə, ailə problemləriniz sizi motivasiya olmağa imkan vermirsə, səbirli olun və əzmlə çalışın. Başarı həmişə çətinliklə gəlir və qalıcı olur. Unutmayaq ki, sosial doğrudan asılı olmayaraq, hər bir məktəbli biz pedagoglara əmanətdir. Gəlin, gələcəyimizə birlikdə sahib çıxaq.